Ümumdünya Səhiyyə Təşkilatı koronavirusla bağlı son statistik məlumatları yayımlayıb. Təsdiqlənmiş yoluxma hallarının sayı artıb. Belə ki, dünyada yoluxma sayı ümumilikdə 145 ölkə ərazisi üzrə 145.816 nəfərdir. Son yoluxma sayı 344 nəfərdir. Onların içərisində 22-si yeni olmaqla 5.438 şəxs artıq ölüb. Bugünə qədər virus infeksiyasından 72.550 şəxsin sağaldığı qeyd alınıb. Statistikaya əsasən onlardan 1.500 nəfər yeni sağalanlardır.